Bir xəbər də yayıldı, amma çox ürkək yayıldı həmin xəbər, bu İlham Əliyevin indilərdə olmadığı zamanlarda ki, bu İtaliyaya bağlı olan Aralıq dənizində bir Sardinya adası var, yəqin də hər kəs bilir Sardinya adası. Orada Porto Cervo deyilən bir liman qəsəbəsi var. Bu, çox bahalı və zəngin bir qəsəbədir. Hansı baxımdan bahalı və zəngin? Əsasən də Rus oliqarxlarının orada villaları var, orada istirahət küçələri yaradılıblar özləri üçün və çox bahalı yaxtalarda həmin limanda saxlanılır. İlham Əliyevin bu qeyb olduğu günlərdə məlum olmuşdu ki, bunların ailə yaxtası aparılıb həmin o Porto Cervo limanına, o qəsəbəyə. O yaxtanın da haqqında hər halda əfsanələr var, çoxlu biz eşitmişik. Əfsanə deyəndə mən sözün həqiqi mənasında əfsanə demirəm, sadəcə olaraq çox bahalı. 59 milyon, Turqut bəy, 59 milyon dollarlıq bir yaxta, təsəvvür edin. Prima adlı bu yaxta İlham Əliyevin qeyb olduğu günlərdə orada olub, bu Porto Cervo-da. Ona görə, onların da orada, ümumiyyətlə, bu Porto Cervo deyilən qəsəbədə villaların qiyməti 20 milyon dollardan başlayır. 20 milyon dollardan başlayaraq üzü yuxarı gedir və indi biz dəqiq bilmirik, amma hər halda bu Əliyevlərin tamah və iştaha göstəricilərini nəzərə alaraq ehtimal eləmək olar ki, bunların orada da yəqin bir villaları planları var. Yəni, bir ehtimal da vardı ki, bu haşiyanı ona görə mən çıxdım ki, İlham Əliyev qeyb olduğu həmin bu günlərdə əsəblərini dağıtmaq üçün həmin bu Porto Cervo-ya çəkilib, orada görüşənişin olub. Onu da izləyicilərimiz bilsə, hər halda bir ziyanı yoxdur.